Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün tanınmış aparıcı Natavan Babayeva uzun süren hastalıktan sonra dünyasını değişip. Aparıcının ölüm haberini medya numayendeleriyle yanaşı tamaşıcılar da derin hüzünle karşılayıp. Kafkas Info bu məqamda Natavan Babayeva'nın jurnalistika faaliyetiyle bağlı bazı maraqlı məqamları təqdim edir. 1977-ci ildə dünyaya gələn Natavan Babayeva Bakı Dövlət Universitetinin jurnalistika fakültesini bitirib. O qısa müddət Sara Xəbərdə çalışıb. Bundan sonra isə onun kariyerasının anis dövrü başlayıb. 2000-ci ilin avqustu 24-nə də söz gedən kanalda fəaliyyətə başlayan aparıcı 16 il burada çalışıb. Natavan Babayeva anis məktəbi keçən ən peşəkar aparıcılardan biri idi. O canlı efirə məsuliyyətini müsahibələrinin birində belə qeyd etmişdi. Efirə çıxmaq məcburiyyətində olduğum vaxtlar olub.